Salam, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində dayanacağa yaxın yeni bir həyət evimiz satışa çıxıb. Bura həyəti deyil. Üstü bağlı belə bir həyəti var. Kürsülü evdir, qoşadaşla tikilib. Tam təmirli evdir. Geniş dəhlizi var. Solda sanitar qovşağıdır. Bütün aksesuarlar quraşdırılıb, hamısı tam təhvil veriləcək. Salda mətbəxdir. Yataq otağının biri. Real alıcı üçün qiymətdə razılaşma olacaq. Bura qonaq otağıdır. Qonaq otağı da yeridir. Maraqlanmaq istəyənlər bizim qeyd olan nömrə ilə əlaqə saxlasın. Biz ətraflı məlumat verərik. Çox gözəl bir yerdə yerləşir. Bura isə ikinci yataq otağıdır. Əgər sizin eviniz, torpağınız, mülkünüz varsa satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Biz bu işdə sizə yardımcı olarıq. Kanalımıza abunə olub, bildirişlər açıb, bəyənməyi unutmayın. Sağ olun, bugünə bu qədər. Təşəkkür edirik.